Mənim oğlum durdu, dedi ki, mama qalx, gəlin qanın içindədir, mən də gedib polisə özümü təhvil verirəm. Uşaqlarım sənə əmanət. Yevlaqda kişi həyat yoldaşını qətlə yetirib, hadisə şəhərin Nüşabə küçəsində qeydə alınıb. 38 yaşlı Həsrət Bəkirov özündən bir yaş kiçik olan arvadı Laləzar Bəkirovanı öldürdükdən sonra anasını oyadaraq gəlinin qan içində olduğunu bildirib. O uşaq gecə yatırdılar, hamı getdi hələ vəs otağında yatmağa, biz də yatdıq. Saat 2 idi, qapını döydü ki, mama get gəlin yerdədir. Çıxdım ki, uca gəlinin bir starı qalmayıb, çağırmışam, qışqırıb qonşuları ki, gəlin, gəlinim ölüb kömək eləyin. İkisinin arasında olub, bax, onların davasını, şabasını görməmişəm, bütün qonşular şahiddir. Yalnız ər arvadın içində olub bu söhbət. Yaxınlarının sözlərinə görə Həsrət Bəkirovun psixoloji problemləri olub. Hətta bir müddət Gəncə şəhər psixiatriya xəstəxanasında müalicə alıb, ancaq sonradan oradan qaçıb. Psixi problemi çoxdur. Öz-özünə psixopat olurdu. Əlini atırdı bankaya, butulkaya, sakitləşdirirdi. Heç nə, sadəcə özü xəstədir, gepatit C. Ağır xəstədir, hər yerdə də müalicəsini alıb, Bakıda, İranda. Uşaqlıqdan bəri o psixi xəstəliyi var idi. Qeyd edək ki, cütlüyün birgə nikahdan 6 övladı var, onların ən kiçiyi 3 yaşındadır. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir.